Baxın, bu da Oba Market'dan alınan məhsul. 2 dənə düyü alınıbdır. 2 manat 20 qəpik hər məhsulun üstündə qiymət yazılıb. Ancaq evdə gəlib baxıram, hər 2 düyüyə 2 manat 75 qəpik pul vurulub kassada. Bu nə dərəcə düzgündür? Bu insanların haqqını, ədalətini nə vaxta kimi Veysel Oğlu şirkət tapdalayacaq? Bir dövlət nə vaxta kimi bunlara öz başınalığına göz yumacaqdır? Kanalımıza müraciət edən Gəncə şəhər sakini Asəf Mehdiyev bildirir ki, o Veysel Oğlu şirkətinə məxsus olan Oba marketlərdən birindən evi üçün alış-veriş edib. Əlavə edir ki, piştaxtada üzərinə 2 manat 20 qəpik yazılan düyü kassada çekə 2 manat 75 qəpik yazılıb. Buna etiraz edən vətəndaşa etiraz etdikdə isə yəqin qiyməti qalxıb, istəsəniz qaytara bilərsiniz deyilib. Vətəndaşın bildirdiyinə görə bu yanlışlıq marketdə müntəzəm olaraq baş verir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Qeyd edək ki, marketlərin insanları bu şəkildə aldatması barədə Milli Məclisdə müzakirə edilmişdi və məsələ ilə bağlı aidiyyatı qurumların tədbir görməli olduğu bildirilmişdi. Buyurun, hörmətli dövlət mənsubları. Baxın, bu da Oba Market'dan alınan məhsul. 2 dənə düyü alınıbdır. 2 manat 20 qəpik hər məhsulun üstündə qiymət yazılıb. Ancaq evdə gəlib baxıram, hər 2 düyüyə 2 manat 75 qəpik pul vurulub kassada. Bu nə dərəcə düzgündür? Bu insanların haqqını, ədalətini nə vaxta kimi Veysel Oğlu şirkət tapdalayacaq? Nə vaxta kimi Veysel Oğlu şirkətində haqsızlıqlar, öz başınalıqlar başarıb gedəcəkdir? Bir dövlət nə vaxta kimi bunları öz başınalığına göz yumacaqdır? Çıxan yoxdur mu bunların qabağından bir bunları otuzdursun yerinə bəsliyində bu canamadın haqqını az tapdalayın, az yiyin? Baxın, dövlət mənsubları, bunu Vergilər Nazirliyində göndərəcəyim, İqtisadi İnkişaf Nazirliyində baxsınlar, bir tədbirlərini görsünlər. Bəsli də bu canamadı qaz yerinə qoydular bunlar. Rəftdə bir qiymət, kassada bir qiymət. Adam da var ki, nəqsiz ödəniş edir, sonradan başına bu işlər gəlir mənim kimi. Baxın, qiymət tədbirini görün zəhmət olmasa.